da bu dəfə qonağımız qadınlardan ibarət milli komandanın üzvü Aysun Əliyevadır. Gəlin görək onun qida rasionu nələrdən ibarətdir. İndi idmanla məşğul olan Aysunun bu idman növünə marağı uşaqlıqdan başlayıb. Hətta məhəllələrindəki oğlan uşaqları ilə də tez-tez futbol oynayıb. İlk komandası da elə oğlanlardan ibarət Bakılı komandası olub. Sonra qızlardan ibarət Təhsil, Neftçi və Sumqayıt komandalarında oynayıb. Hətta bir mövsüm Türkiyədə legioner həyatı yaşayıb. Antalya Spor və Samsun Sporun formasını geyinib. 20 yaşlı xanım futbolçunun son komandası isə Sumqayıt olub. Vaxtı ilə U15, U17 və U19 yığmalarında çıxış edən Aysun Əliyeva hazırda Azərbaycanın A millisinin üzvüdür. Maraqlıdır ki, Aysunun ailəsində futbolla məşğul olan təkcə o deyil. Qardaşı Tofiq Əliyev Marafon Futsal Klubunda çıxış edir. Mərkəz yarım müdafiəçi mövqeyində çıxış edən Aysun ilk olaraq gündəlik məşq prosesindən və qidalanmasından danışdı. Gündə 3 dəfə məşq eləyirik, 2 saat, elə olur 3 saat da olur, amma belə zbor olanda hər gün səhər axşam 3 saat məşq eləyirik. Məşqdən sonra adətən nə yemək qəbul edirsiniz? Məşqdən sonra banan yeyirik, bir də ki, protein içirik. Sonra da yemək yeyirik, normal yeyirik ki, çünki güc itirdiyimizə görə. Səhər yeməyindən qabaq, səhər yeməyindən sonra vitaminlər içirik. Axşam günorta yeməyindən sonra yenə vitaminlər içirik. 5-in yarısı falan belə coffee break olur, şirin şeylər yeyirik güc almaq üçün. Axşam da ən geç 8-də ya da 9-da yemək yeyirik. Onun da arasında yenə də coffee break eləyirik, vitaminlər, bir də şirin şeylər yenə yeyirik. Yəni belə, amma belə güc almaq üçün çox spagetti, ət, makaron. Hansı meyvələri çox sevirsiniz? Bütün meyvələri, banan, alça, çiyələk, ananas, kivi. Hamısını yeyirəm, çünki onlarda vitamin çox olduğuna görə yaxşıdır. Bəs içkilərdən, məsələn, kofe, çay, meyvə şirəsi? Ən çox səhərlər kofe içirəm həmişə, amma günorta belə çay çox içirəm. Meyvə şirəsi vəbşi içmirəm, çünki içə bilmirəm. Bir də ən çox su, çünki ən çox su daha lazımdır futbolçulara. Heç olmasa ən 4 litri belə. Sizin ən sevdiyiniz yeməklər hansılardır? Dolma, aş, amma yarpaq yox, kələm dolmasını çox istəyirəm. Yeməyi hazırlamaq çoxumuza çətin görünsə də, əslində çox sadə resepti var. Dolmanın içliyi üçün qiymə, düyü, göyərti, duz istiot lazımdır. Bunları bir-birinə yaxşıca qarışdırdıqdan sonra suda pörtlədilmiş kələmə bükürük və zəif sobada bişməyə qoyuruq. Bir boş qab kələm dolması təqribən 200 kilokalori təşkil edir. Özünüz yemək hazırlaya bilirsinizmə? Əzim hələ yox. Amma elə yeməklə var ki, asan, belə qarşı qızarmasa, belə yeməklə hazırlaya bilirəm, bilincik zəd. Bəs bəyənən olur hazırladığınız yemək? İndi nəşə onca evdə eləmişəm. Qardaşım da futbolçudur ona görə, yəni onun üçün. O bəyənib, belə elə heç kim eləməmişəm. Çünki həmişə federasiyada qaldığıma görə hazır yeyirəm də, belə elə bilmirəm. Bəs görəsən, 13 nömrəli formanı geyinən yarım müdafiəçinin yeməkdə hansı qadağaları var? Məsələn, bizə çox vaxt deyirlər, çörək az yiyin, amma yemək daha çox yiyin, ət, belə şeylər. Amma elə yeməklər də var ki, çox yağlı olur, məsələn, ət qızardılması zadır. Onda, hə, deyirlər, bu qədər yemək olmaz. Peşəkar karyerasına görə futbolçu yemək rasionunda dəyişiklik deyib. Soyutma yiyirəm bu aralar, demək olar, bir ildən çoxdur. Belə yağlı yemələr kəsmişəm, ancaq axşamlar 6-dan sonra yemək yemirəm. Zbor olanda komanda şəklində 8 adad deyirəm, amma belə ancaq soyutma yeyirəm. Qarışqı qaynamış yumurta, bir də ətin o yağsız yerini qaynadıb yeyirəm. Şirin şeylər uzaqlaşmışam, şirin şokolad da yemirəm. Profesionalığa doğru gedirəm, elə deyək. Aysunun gələcəklə bağlı planı Avropa klublarından birində oynamaq və sonra karyerasını məşqçi kimi davam etdirməkdir.